Bismillah, elhamdülillah. Ve salatu ve selamu ala Resulillah, emma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aziz kardeşlerim, ilk önce hamımıza ve hemçin öz nefsime Allah'tan layıkınca korkmağı tövsiye edirəm. Çünkü bu Allah ve Resulunun emridir. Allah Azze ve Celle'nin bizden istediği təqva sifətinə nail olmaqdır. Və bu sifətə nail olmağın ən əsas yollarından birisi də müsəlman qulun elm öyrənməsidir. Ümumiyyətlə, elm öyrənməyə həris olması. Ona görə hər biri bizə nəsihət edirəm ki, elmə həris olun. Elm məclislərinə həris olun. Çünki elm məclisləri, ümumiyyətlə elm təqva sifətini əldə etmək üçün ən asan, daha doğrusu ən kəsərli, ən qısa yollardan birisidir. Ona görə Allah Azze ve Celle buyurur ki, İnnəmə yaxşallah min ibadihil uləmə. Məndən yalnız alim olanlar qorxar. Baxma ki, bu ayə alimlər barədə varid olsa da, burada ümumilikdə elmin fəzilətinə işarə var. Və ayə başlayır innəmə, hasırla. Yəni, yalnız və yalnız. Məndən alim olanlar qorxar və Allah Azze və Celle bu ayədə xov kəlməsini istifadə etmədi. İnnəmə yaxşı Allah. Və xaşiyə ilə xov arasında fərq nədir? Xaşiyə elm üzərində olan qorxudur. Deməli, elm üzərində olan qorxu adi qorxudan, xovdan fərqlidir və üstündür. Və bu yalnız kimlərə xasdır? O kəslərə ki, onun əməli elm üzərində qurulub. Ümumiyyətlə, bir əməlin elm üzərində qurulması ilə cəhalət üzərində qurulması arasında göynə yer qədər fərq var. Ona görə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Fadlul alim alal abid ke fadlil qamari leylatal badr ala sairil kawakib. Yani alimin, bilenin abide olan üstünlüğü belirlenmiş ayın diğer ulduzlara olan üstünlüğü kimidir. Təsəvvürlə səmada bir belirlenmiş ay göz qabağına gətir, bir de ulduzları. Heç müqayisə olunur, müqayisə olunmur. Ve Allah Resulü aleyhissalatu vesselam buyurur ki, alimin bilənin üstünlüyü abidə nisbətdə bu cürdür. Ona görə İbn Abbas radiyallahu anhuma deyir ki, xuşu ilə qılınan bir rükət gecə namazı, xuşusuz qılınan, bütün gecə qılınan ibadətdən əfzəldir. Bu bir rükəti bütün gecə ibadətindən üstün edən nə oldu? Xoşu. O nəyinə hasil olur? Elmlə. Yəni, təsəvvür edin, iki insandır, ikisi də gecə ibadətinə qalxır. Bir insan bilir. Bilir ki, bu ibadətdə qayə nədir? Bu ibadətdə məqsəd nədir? İbadətdə məqsəd nədir? Qulun ibadəti ilə Allaha yaxınlaşması, və bu da yalnız hasil olur nə ilə? Allahı xatırlamaqla. Və bu elmlə hasil olur. Amma bunu bilməyən o insan ki, bundan cahildir, yəni ibadətin qayəsindən cahildir, o durub bütün gecəni ibadət etsə belə, bu ibadət cəhalət üzərində olan ibadətdir, yoxsa elm üzərində, cəhalət üzərində. Fikir ver, bir rükət namaz bütün gecə ibadətindən əfsəl oldu. Nə ilə? Elmlə. Çünki insan elmlə bunun fərqinə vardı ki, elmlə insana çatdı ki, deməli, ibadətdə qayə budur. Və bu, bütün ibadətlərə şamildir, bütün əməllərə. Məsələn, biri var, insan adi halda və ya vərdişyana və ya Ramazan gəldi, oruz tutmalıyam deyə oruz tutsun. Bir də təsəvvürlə, hər il bu Ramazan orucunu tutan birisi bir dəfə Ramazan orucundan 10 gün qabaq, bir həftə qabaq
Ramazan ibadətinin fəziləti, Ramazan ibadətinin əmr edilməsində olan məqsəd, yəni oruc ibadətindən söhbət gedir. Bu nədir? Bu barədə oxusun. Onda elm hasil olsun və Ramazana bu cür girsin. Səncə onun Ramazanı keçmiş Ramazanlarla eyni olacaq ya yox? Eyni olmayacaq. Bu nə ilə hasil oldu? Elmlə. Ona görə alim abiddən əfsəldir. Çünki elm üzərində qurulan ibadətə heç bir əməl çata bilməz. Necə ki, hədislərin birində Peyğəmbər sallallahu aleyhi və səlləm əvvəlki qövmlərdən bir qatil barədə, o qatil ki, 99 nəfəri öldürüb, onun barədə xəbər verir. Və Allah Rasulü aleyhissalatu və səlam buyurur ki, həmin qatil gəlir bir abidin yanına və soruşur ki, mən tövbə edə bilərəm ya yox? Kimin yanına gəldi? Abidin. Abid dedi ki, yox, artıq sənə tövbə yoxdur, tövbə qapısı sənə bağlıdır. Və bu vurur, bunu da öldürür, tamamlayır yüzə. Və sonra axtarır, soraqlaşır. Buna deyirlər ki, bir yerdə bir insan var, alimdir, bu işin əhlidir. Ged onun yanına, o sənə yol göstərər. Və gedir, o da buna izah edir ki, bu tövbə səninlə Allah arandadır və heç kəs buna mani ola bilməz. Tövbə qapısı daima açıqdır. Sən tövbə et, lakin yaşadığın qövmü dəyiş, mühütfi dəyiş, məsləhət də verir. Və belə də edir. Və bu hədisdən biz hansı faydanı götürürük? Fikir ver. Abid ona fayda verə bilmədi. Lakin alim onu zəlalətdən qurtara bildi. Niyə? Niyə alimin, ümumiyyətlə elm bu cür dəyərlidir, bu cür üstündür? Çünki ibadətin faydası ibadət edənin özünədir. Mütəaddi deyil. Amma elmin faydası həm insanın özünədir, dünya və ahirəti bununla nizamlanır və həm də elmin faydası digər insanlaradır. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm yenə də başqa bir hədisdə əvvəlki qövmlərdən danışır, iki dost barədə xəbər verir ki, onlar Allah üçün bir-birlərini sevən dostlar idilər. Və onlardan birisi müçtəhidun fil ibadə, ibadətdə çalışqan birisi idi və o birisi isə asi idi. Və həmişə bu ibadət əhli o asini, asili üzərində tutanda ona nəsiyyət edir. Bir dəfə, iki dəfə, üç dəfə və bir dəfə bu abid dözmür. Bu asini, asi dostunu, qardaşını, yəni də asili üzərində tutanda ona səbir etmir. Və deyir ki, Allah səni bağışlamayacaq, səni cənnətinə salmayacaq. Onun ahirətinə hökm verir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm o iki insanın Allah qatında olan vəziyyətini bizə xəbər verir. Buyurur ki, Allah azza və cəllə həmin asiyə deyəcək ki, ged rəhmətimlə cənnətimə gir. Rəhmətimlə. Lakin o abidi cəzalandıracaq və cəzalandırmamışdan qabaq, ondan soruşacaq ki, mənim qüdrətim sənin əlində idi, mənim elmim səndə idi ki, sən hardan bilirdin ki, mənim gücüm, qüdrətim çatmayacaq onu bağışlamağa. Və bu hədisi rəvayət edən Əbu Hüreyrə radiyallahu anhu deyir ki, lətəkəlləmə bi kəlimə əvbəqət dünyahu və axirətə. O bir kəlmə söylədi və bu kəlmə ilə bütün dünyasını və axirətini məhv elədi. Fikir ver, bu insan abid idi. Lakin ibadəti elm üzərində idi, yoxsa cəhalət üzərində. Cəhalət üzərində. Və cəhalət üzərində abidin dediyi bir kəlməsi ilə bu insanın dünyası da, ahirəti də nə oldu? Məhv oldu. Ona görə elmin şərəfi çox böyükdür, qardaşlar. Ona görə daima elmə, elm məclislərinə hərs olmaq lazımdır. Hətta təsəvvür edin, Allah Azzə və Cəllə elm sahibi İti digər itlərdən fərqləndirib. Elm sahibi, öyrədilmiş itin tutduğu ov bizə halaldır. Elmə sahib olan it digərlərindən bu cür fərqlənirsə,
Gör şərəfli məxluq insan necə. Ona görə həmçinin elm məclisləri, ümumiyyətlə elm məğfirət üçün bir məğfirət qapısıdır. Elm tələb edən üçün hətta qarışqa yuvasında dənizdə üzən balıqlar belə Allahdan bağışlanma diləyir. Və həmçinin elm tələbi ümumiyyətlə cənnətə aparan yoldur. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Mən sələkə tariqan yəltəmisu fihi ilmə, səhəlallahu ləhu bihi tariqan iləl cənnə. Kim elm tələb etmək üçün bir yola öz qədəmini qoyarsa, Allah azza və cəllə o qədəm ilə, o cığır ilə onun cənnətə gedən yolunu asanlaşdırar. Çünki elm bütün xeyirlərin açarıdır. Ümumiyyətlə, elm görsəz ki, bir insan və ya insan özü özündə görsə ki, onda elmə qarşı hərsli artıb, bil ki, Allah azza və cəllə sənin üçün xeyir istəyir. Ümumiyyətlə, bir insanın elmə, elm məclislərinə olan hərsliliyi açıq əlamətdir ki, Allah azza və cəllə onun üçün xeyir istəyir. Buxari və Müslimin ittifaqla rəvayət etdikləri hədisdə Allah Rasulü aleyhissalatu vesselam buyurur ki, Mən yuridillahu bihi xayran, yufaqqihu fiddin. Allah kimin üçün xeyir istəsə, onu dinində fəqih edər. Onu dinində fəhim sahibi edər. Elm sahibi edər. Və bu cür. Yəni, saymaqla qutarmaq olmaz. Və təsəvvür edin, yer üzündə insan övladının, ümumiyyətlə, insan nəfsinin ən çox Həris olduğu şeylərdən birisi nədir? Mal, mülk. İnsan özü-özünü biləni ölənəcən onun dalınca qaçır dünyanın. Bu insan xislətinin, fitrətinin tələbidir. Hətta vaxtı ilə Quranda belə bir ayə olub. Və həmin ayənin tilavəti, oxunuşu sonra nəsx edilib, götürülüb. Və ayənin mənası belədir ki, əgər Adəm evladının bir vadi dolusu qızılı olsaydı, ikincisini istəyərdi. İki vadi dolusu qızılı olsaydı, üçüncüsünü istəyərdi. Və Adəm evladının gözünü torpaqdan başqa isinə doyuzdurmaz. İnsan evladı deməli, mala mülkə qarşı bu cür hərisdir. İndi sən təsəvvür et, biz elm ilə malı, mülkü müqayisə etsək. Nə üçün malı? Dedim. Çünki insan övladının həyatda, insan nəfsinin fitri olaraq yaradılışdan belədir. Ən çox həris olduğu şeyi gətirirəm müqayisə üçün. Başqa şey yox. Başqa şeyi gətirsək, bəhanə ola bilər ki, sən elmlə elə bir şey müqayisə elədin ki, bəlkə kiminsə fitrəti, nəfsi onu istəmir. Yox. Elə bir şeydir ki, Hamı onda cəm olub. Kimsə istəməsə ona dəli deyərlər. Mümkün deyil. Və bu müqayisəni ilk edənlərdən birisi Əli ibn Əbu Talib radiyallahu anhudur. Tələbəsi Kumeylə nəsiyyətində deyir bunu, elmlə malı müqayisə edir. Və sonra gələn alimlər də bu müqayisəyə bəzi şeylər əlavə ediblər. Və deyilir ki, elm və malın müqayisəsində elm peyğəmbərlərin mirasıdır. Çünki peyğəmbərlər miras olaraq dinar, dirhəm bıraxmırlar. Amma mal isə padşahların mirası, özün müqayisə ilə. Gör, bu həyatda insanların həris olduğu şey nədir? Padşahların mirası. Qıraqda qalan çox insanların miqanə yanaşdığı Peyğəmbərlərin mirası. Heç peyğəmbərlərin mirası ilə padşahların, sultanların mirası eyni olarmı? Şübhəsiz ki, yox. Elm peyğəmbərlərin, mal isə padşahların mirasıdır. Və həmçinin elm elə bir şeydir ki, o xərcləndiyicə çoxalır. Mal elə bir şeydir ki, o xərcləndiyicə azalır. Və elm belə bir şeydir ki, Elm sahibinin dostu çox olur. Mal sahibinin düşməni. Gör, insan nəyə hərisdir?
özünə düşmən, daha çox düşmən qazanmağa. Və çox qəribədir, elm insanı qoruyor. İnsan isə malı. Elm elə bir şeydir ki, elm səni qoruyor. Şeytanın vəsvəsələrindən, cəhalətin zillətindən, azmaqdan elm səni qoruyor. Amma mal elə bir şeydir ki, mal özü sən tərəfindən, malın sahibi tərəfindən qorunmağa məhkumdur. Elm elə bir şeydir ki, elm qəlbi yumşaldır. Mal isə adətən qəlbi daşlaşdırır. Elm gələndə özü ilə qəlbə rahatlıq gətirir, sükunət gətirir. Mal isə gələndə özü ilə qəlbə daima narahatçılıq, təlaş, qorxu, nigaranlıq gətirir. Və həmçinin elm sahibidir deyə kiməsə hürmət edilirsə, bu onun üçün şərəf və izzət sayılır. Amma mal sahibidir deyə kiməsə hürmət edilirsə, bu heç vaxt şərəf sayılmır. Təsəvvürlə bir insana gəlib deyirsən ki, sənə insanlar hürmət edir malva görə. O, ona tərif etdin, yoxsa söydün? Fikir ver. Elmlə mal arasında fərqə bax. Həmçinin elmi və əhlini sevmək ibadətdir. Niyə? İbadətin tərifi nədir? Allahın razı qaldığı, sevdiyi söz və əməllər, zahirdə və batində olan. Ona görə elmi, elm əhlini, alimləri sevmək ibadətdir. Amma malı, mülk əhlini sevmək ibadət sayılır, ibadət sayılmır. Ona görə alimlər qeyd edirlər ki, elmə qarşı olan sevgi, İlahi sevgidir. Lakin mala, mülkə qarşı olan sevgi isə nəfsani sevgidir. Və həmçinin qeyd edirlər ki, elm elə bir şeydir ki, elmə həris olmaq hikmətdəndir, mala həris olmaq isə şəhvətdən. Yəni bir insanın fitri olaraq, təbii olaraq mala hərisliliyi Şəhvət qisminə girir ya girmir? Girir. Məlumdur. Amma bir insan elmə həris olsa, bu şəhvət qisminə girir ya girmir? Görün, elmlə mal arasında nə qədər fərq var. Həmçinin elm mal üzərində hakimdir. Mal isə elmin önündə məhkum. Çünki elm mal üzərində necə hakimdir? Çünki mal üzərində hökm verən, qərar verən elmdir. İnsan mirasını necə böləcək? Zəkatını necə çıxaracaq? Bu malın üzərində hökm verən kimdir? Elm. Ona görə elm malın üzərində hakimdir. Amma mal isə elmin önündə nədir? Məhkumdur. Onun özünə hökm verilib elm tərəfindən. Təbii ki, bu o demək deyil ki, insan yəni əlini dünya malından çəkməlidir. Yox. Sadəcə olaraq bu elə bir müqayisədir ki, Hətta insan öz nəfsinə qayıtsın, bilsin ki, nəfsin ən çox arzuladığı mal yığımı ilə elm arasında gör, nə qədər uçurum var, nə qədər fərq var. Yoxsa belə şübhə yoxdur ki, mal salih insanların əlində də nemətdir. Sələflərdən biri deyir ki, biz deyir malı, mülkü Allahın dininə yardım kimi dəyərləndirirdik. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm daima kasıblığın zillətindən Allaha sığınırdı. Və hətta sələflərdən biri deyir ki, vaxt var idi, biz sıxıntıda idik, bunun haqqını ödəyə bildik səbirlə. Amma elə bir vaxt gəldi ki, Allah bizə hər tərəfdən mal, mülk əta etdi, bunun haqqını ödəyə bilmədik. Yəni, burası da var. Və dua edirəm ki, Allah Azza və Cəllə bizi həm kasıblığın zillətindən qorusun, həm elmsizliyin, cəhalətin zillətindən qorusun. Və həmçinin, qardaşlar, elm tələb etməyin ən asan yollarından birisi də sual verməkdir. İnsanın bilmədiyini öyrənməsi. Bu, Rəbbani üslubdur.
Allah Azze ve Celle bunu emredir. Fes'elû ehle zikri in kuntum la ta'lemun. Bilmədiklərinizi zikr əhlindən soruşub öyrənin. Deməli bu sual vermək, soruşmaq Allah Azze ve Celle'nin bizə öyrətdiyi bir yoldur. Ona görə alimlərdən biri deyir ki, sən ya alim ol, ya elm tələbəsi ol, ya da sual verən ol. Amma dördüncü olma. Dedilər ki, dördüncü nədir? Dedi ki, həya edən, yəni həyasından sual verməyən, bir də təkəbbürlük edib sual verməyən. Dördüncü olma. Üçündən biri olsan, xeyr üzərindəsən. Ona görə alimlər deyirlər ki, iki növ insan elmdən məhrumdur. Onlardan birisi həya edib soruşmayan, ikincisi təkəbbürlüyündən soruşmayan. Və həmçinin bu Peyğəmbər sallallahu aleyhi və səlləm bizə öyrətdiyi metoddur. Ümumiyyətlə, sual vermək elə bir metoddur ki, sual verməklə insan həm nəyisə öyrədir, həm də nəyisə öyrənir. Ona görə Allah Rasulu öz cəmiyyətində öyrədən idi, öyrənən. Öyrədən idi, irşad edən, müəllim o idi. Və Allah Rasulu aleyhissalatu vəssəlamin öyrətmə metodlarından birisi də sual verməkdir. Deməli, sual vermək nəinki öyrənmək, həmçinin öyrətmək metodudur. Və həmçinin öyrənmək metodu. Və bunun ən əsas dəlillərindən birisi məşhur Cəbrail hədisi. Cəbrail əleyhissalam, Peyğəmbər sallallahu aleyhi və səlləm əshabı ilə birlikdə olanda insan cildində gəlib Allah Rasulundan imanı, İslamı, ehsanı soruşub, gedəndən sonra Allah Rasulü nə dedi? Dedi ki, o Cəbrail idi. Gəlmişdirsə dinimizi öyrətsin. Yəni, o Cəbrail idi. Gəlmişdirsə dinimizi öyrətsin. Doğrudan da Cəbrail gəldi, onlara dinlərini öyrətdi, öyrətmədi. Dinlərini öyrətdi. İki yol ilə. Birincisi, Cəbrail gəldi sahabələrə dinlərini öyrətdi. Yəni, öyrətdi ki, din budur. Çox sadə, iman, İslam, ehsan, din budur. Bir də Cəbrail gəldi sizə dinimizi öyrətdi, yəni öyrətdi ki, din necə öyrənilir? Sual verib, cavab almaqla. Lakin təbii ki, bunun da özünə xas ədəbləri var. Elm tələbinin, həmçinin sual verməyin, elm məclislərinin, gələk bunlar da öyrənilsin, bunlar da əməl edilsin. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allah Azza və Cəllənin sevmədiyi üç şey var. Onlar hansılardır? Qilə və qal, dedikodu, idaatul məl, malın zay edilməsi, bir də kəsratu sual, çox sual, mənasız, heç bir faydası olmayan suallar, hansı ki insanın əməl baxımından ona heç bir fayda verməyəcək. Bu cür suallardan da uzaq durmaq lazımdır. Bir gün biri İmam Şabi Rahimallahdan soruşur ki, iblisin yoldaşının adı nə olub? Şabi də zərfatçıl olur, deyir ki, mən onların toyunda, kəbinində iştirak etməmişəm. Və bir alimdən biri, tələbələrindən biri soruşur ki, Yusuf əleyhissalamı parçalayan, yiyən qurdun adı nə olub? Alim də deyir ki, onu qurd parçalamayıb axı. Bu da deyir ki, yaxşı, onda onu parçalamayan qurdun adı nə olub? Yəni, alim görür ki, bu xəstələnib, yəni, mənası suallara tutulub. Və bu məsələdə də sahabilər bizə örnəkdir. Məşhur Dəccal hədisinə fikir verin. Peyğəmbər sallallahu aleyhi və səlləm Dəccalın yer üzündə olduğu günlərdən danışır. Buyurur ki, Dəccal 40 gün yer üzündə olacaq və Dəccalın yer üzündə olduğu birinci gün sizin saydığınız bir ilə, ikinci gün bir həftəyə, bir aya, üçüncü gün bir həftəyə bərabərdir, üç gün. Sonrakı günlər isə adi günlərdir. Və sahabilər həmən soruşdular ki, ey Allahın Rasulu, biz o günlərdə, yəni o bir ilə bərabər, bir aya, bir həftəyə bərabər
günlərdə necə namaz qılacaq? Alimlər bu hədisdən bu faydanı çıxarırlar ki, görün sahabilər necə tərbiyələnmişdilər. Məsələn, bu hadisə bəlkə də bizim başımıza gəlsəydi, yəni biz bunu ilk dəfə eşidəndə həmən ağlı o sual gəlir ki, yəni necə ola bilər? Bir ilə bərabər bir gün. Amma sahabilər o barədə qətiyyən soruşmayıb. Bu hədisin rəvayətlərinin heç bir ləfsində də bu gəlmir. Ki o məclisdə olan hansısa sahabə Allah Rasulundan soruşsun ki, ey Allahın Rasulu, bu necə olacaq? Bu qeybi aləmdir. Allah istəyəcək olacaq. Çünki bunu soruşmağın bir mənası da yoxdur. Çünki bunun sənə adiyyəti yoxdur. Lakin sahabələrə lazım olan həmin anda nə idi? Birdən biz o günə yetişsək, həmin o birlə bərabər bir gündə, bir aya, bir həftəyə bərabər bir gündə namazları necə qılaq? Onlara lazım olan bu idi. Ona görə özlərinə lazım olanı soruşdular. Və beləcə. Dua edirəm ki, Allah Azəbəcəllə bizə eşitdi, fayda götürən qullarından etsin.